bütün hüquqlarımız Azərbaycanda məmurlar tərəfindən pozulub. Əsasən Respublika Baş Prokurorluğu tərəfindən, ondan sonra Daxili İşlər Nazirliyi, ədliyyə orqanları tərəfindən hüquqlarımız pozulub. Bütün demək olar ki, qurumlarla görüşmüşük. Amma işimizə obyektiv heç yerdən məhəl qoymadılar. Dövlət həm də ailə deməkdir. Necə hər bir işimizi ailə içində biz həll edirik, dövlətin də içində ona görə öz səfirliyimizə getdik ki, həll edək. Onlar bizə dedilər, müraciətlərinizi verin bizə. Amma bizi səfir qəbul eləmədi. Biz onlara dedik, səfir əgər bizi qəbul edirsə, prezidentimizi, səsimizi çatdırırsa, biz BMT-yə, o biri qurumlara getməliyik. Onlar bizi qəbul eləmədilər, biz də məcbur olduq, gələk BMT-yə. İndi hal-hazırda buradayıq, hüquqlarımız pozulub. Pozulmuş hüquqlarımız barəsində prezidentə çatdırmaq üçün səsimizi ona görə BMT-yə gəlmişik. Hal-hazırda müraciətlərimizi BMT-nin nümayəndəliyinə təqdim edirik. İnşallah, ümidvarıq ki, onlar səsimizi prezidentimizə çatdıra, prezident bizim məsələlərimizi həll eləməkdə bizə kömək edəcək. Buna ümidvarıq. Sonra da həll olunmasa, biz məcburuq Amerikaya gedək, hal-hazırda ona çalışırıq, viza götürək, bir neçə nəfər Amerikaya gedərik, oradan da prezidentimizə məcburuq səslənək. Əgər o da olmasa, cənab prezident bir kütləvi ölüm aksiyası keçirdəcək. Biz nə dövlət əleyhinəyik, nə prezident əleyhinəyik, nə millət əleyhinəyik. Biz əksinə hamımız yapacağıq, xalq üçün çalışırıq, millət üçün, dövlət üçün çalışan insanlarıq. Problemlərimiz çoxdur. Şəxsən mənim yoldaşımı Milli Təhlükəsizlik Nazirliyində Akul Hakim Mustafayev tərəfini həbs olunub, xahiş edirəm ona bəraət verilsin. Yanımdakı İsmailov Əlamdar da, o da Milli Təhlükəsizlik Nazirliyi tərəfindən şəhərlərini... Başqısı Təyinatlar İdarəsinin Qartal Məhvurluğunu General Ceyhun Rızayev mənlə prinsip aparır. Nəyə görə? Çünki orada həmin əməkdaşlarının 5 nəfər Rızayev İnqilab, yaxın qohumudur, Əliyev Fəqan, Məmməd Uqbəriz, Şazmov İdayət, Mirzəyev Toğru. Mən ölümlə təhdid olunuram, hədə qorxularla yaşayıram, məni polislə hədəliyirlər. Mən prezidentimə səslənirəm. Mənə hər hansı bir başqa məmur lazım deyil, mənə prezidentim lazımdır. Çünki mənim prezidentim hər bir vətəndaşın qarantıdır. Xanım Nigar xanımın da qızına təcavüz olunub. Azərbaycanda onun işi düzgün araşdırılmayıb. Ona görə məcbur olub. Əgər belə bir iş Azərbaycanda düzgün araşdırılmasa, görür bizim işlərimiz nə gündədir. Ona görə biz gəlmişik dərdimizi prezidentə çatdıraq. Biz dövlətə qarşı deyilik. Bizə kömək olunsun. Bizə kömək olunsun. Şəxsən mən istəyirəm, mənim yoldaşıma bəraət verilsin. My president, please help me. Our president, help to us. All Azerbaijan people and all the world people. We trust to you. Enough. Birləşmiş Millət Təşkilatına müraciət edəndə tək öz adamdan yox, bütün hüquqları pozulmuş Azərbaycan vətəndaşları adından çıxış edirəm. Azərbaycan vətəndaşı, hətta bizim işimizin içində zərər çəkmiş kimi 10 nəfər var. Bizim heç birimizin haqqımız ödənilmir. Zərər çəkdiyimizə baxmayaraq, bizim zərərlərimiz ödənilmir. Mən zərərlərimin ödənilməsini tələb edirəm. Çünki bugünkü gün bütün mənim mülküm talanıb, ələ keçirib tərəfdarlar tərəfindən, ancaq mənim haqqım ödənilmir. Mən onun ödənilməsini tələb edirəm. Heç kəs onun ödəmə istiqamətində mühafizə orqanları bir iş aparmadığına görə mən Birləşmiş Millətlər Təşkilatına üz tutmuşam. Ümid varam ki, həll eləyərlər. Hörmətli prezidentimizin də çıxışlarında həmişə bu öz əksini tapmışdır ki, dələduzlar həbs olunsun, cinayətkarlıqla ələ keçirdikləri vətəndaşların mülkü özlərinə verilsin. Ancaq nə yazıq ki, heç kim buna əməl etmir. Mən zərərlərimin ödənilməsini tələb edirəm. Kanal 13 olanlar hüquqları pozduqlarını iddia edən vətəndaşların müraciətləri əsasında Gürcüstanda Birləşmiş Millətlər Təşkilatının qarşısında və hüquqları pozulmuş vətəndaşlar adından Süleymanova Sevdət BMT-yə daxil oldu, müraciəti çatdırdı. Teymur Kərimov, Gürcüstan, Tiflisi, Bakı. Sevda xanım, evet. Siz hüquqları pozulmuş vətəndaşlar adından evet. Müraciəti BMT-nin qarşısına daxil oldu, nə dediniz? Siz dedilər ki, sizin müraciətlərinizi BMT-nin prezidentinə çatdırılacaq.